İyunun 29-undan iyulun 1-i axşama dək bəzi yerlərdə fasilələrlə leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bu barədə Milli Hidrometeorologiya İdarəsindən bildirilib. Qeyd olunub ki, ayrı-ayrı yerlərdə Daşkəsən, Gədəbəy, Gəncə, Qazax, Qarabağ və Şərqi Zəngəzur, Balakən, Şəki, Quba, Qusar, Dağlıq, Şirvan, Lənkəran, Astarada yağıntıların intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın Lənkəran, Astara bölgəsinin ərazisindən axan bəzi çaylardan qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir.